Koroğlu dastanında belə bir yer var. At yiğidin qardaşıdır. Bax, bu həmin at Azərbaycan dilinin bir çox özelliklerini, gözelliklerini özündə əks etdirir. Onun yüyəni, onun yəhəri, tafqırı, quşqunu, sinə bəndi, cilovqu, buruntağı Azərbaycan dilinin gözəllikləridir. Get-gedə torpağımız işğal olanda atlar da biraz unudulmuşdu. Atlar da biraz yaddan çıxmışdı. İndi bu at öz doğma vətəninə qayıdır. Öz torpağına qayıdır. Xoş gəlmişsən at. Bura sənin torpağındır. Bura Azərbaycanın torpağıdır. Bura sənin oylağındır. Qarabağ atları, Azərbaycan düşüncəsini hamısını dünyaya daşıyır, tarixin yaddaşına qopur. Bu da bizim sərvətimizdir, biz də bunu qorumalıyıq. Tərəkəmələr atı həmişə çox sevir. Hətta uzun illər bizim 7 atımız, 7 itimiz olur. Bu atlar həmişə insanları qanatlandırır. Biz nələr əziyyətlər çəkmişdiksə, bu atlar da əziyyət çəkmişdir. Atlar aranda nə qədər əziyyətlər çəkmiş, onlar aranın istiliyinə dözməmiş, insanların laqeytinə dözməmiş, onlar da bu torpağı, bu dağları, bu Kəlbəcər torpaqlarını arzulamışdılar.